Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. O bir tane böyle bir ilk var. Satılır. Dostumun sortu nədir belə? Gəlir, aşağı. Bu sortu nədir? Təbəş sortu. Neçədir satım? 700 manat. 32. Sən bir dənə yerə bilət tələb var. Tərəzi yox, adam köçəncə aldım. İstəsəz ona görə bir nömrə də deyə bilərsiniz. Allah bazarınızı versin. Şəmçin dərəyi. Bazar olsun. Bunun neçə yaşı var ata? 1 yaşı 7 aylıq var. 1 yaşı 7 aylıq. Bu sortu nə dəsə, nə gedir bu? Bax, Safa Süleyman kişinin dənəkləri var. Neçə deyirsən güzel qardaş? 400 manat. 400 manat. Adama da girin bu? Adama yox, çəkilir. İstəsən buna görə bir nömrə də deyə bilərsən. 051 051 429 77 11. Xeyirli bazarın olsun orada. YouTube sayfamıza. YouTube sayfamıza. Bak su gelir böyle. Pitbull. Ne kadar bitti bu? 3 aylık. Ne seydiysen? 30 manat. Nömrəm var qoyma. Qapıda olanda. Dedə zəhmət ol. 070. Bu qapıda olanda. 070. 686. 686. 2078. 20. 21 78. Sən də niyə ölmür adam? Onu qaldır da nə bir dənə evə. Nə doğru qaldır evə. Ona nə itidi bu? Qoy yerə qoydum. O nə la? Bazarınız olsun. Sən şəhər bazar olsun. Neçə dətə bu? 200 manat adına, nə olur? Qov tulası, 200 manat. Ovada da gedə. Quş ovuna. Ovçularımızın nəzərinə. Ova gedir. Təlim bilir də yəqin ki. Ayı qadının yəni özü yerdən qaldırır da, qurulanda gətirir. Yəni təlimi var, gedibdir. Yəni 7-8 dəfə gedibdir. Yəni bildirçinə də, kəhliyə də burada olur. Sən buna görə bizə bir nömrə deyəsən. Qiymət də alan olsa ya real alıcı, yəni real alıcı. Təzirə qulladım, 150 manata verərəm. Elə ölçəkmə 300-400 manatdır. O sözsüz, orası elədir. Yəni təzirə satıram. 1 yaş 9 aylıqdır. 1 yaş 9 aylıq. Ova da gedir. Quş ovunun anasıdır. Yəni cavabdayam. Getməsə gəlsin pulunu da alsın. Sən buna görə bizə bir nömrə de də. 055 255 66 53. Heyvanda Gəncədə bağlanır. Heyvanda Gəncədə saxlayırlar, Gəncə şəhərində bağlanda olur. Uzaq bölgələrdən də istəsələr, pulunu versələr, göndərə bilərsən. Yol pulu nədir, versələr göndərərəm. Özdə köpəkdir. 1 yaş 9 aylıqdır. Bütün vaksinlərini vurmuşam. İnşallah buna görə sən yerə yaxlar. Allah bazarını versin. Gördüyünüz kimi bu belə bir dənə sürüşlər var. 250 manat. Bu bir şey 200 manat. Bu ne erkek bir şey var? O erkek. Ah sen erkektir. Nömrə verə bilərsən? Sən nömrəmi verərəm, lazım olsa sən alayım. Heç nə. İstəsələr mənlə əlaqə saxlasınlar. 050 567 95 25 bu küçüklərə görə. Xeyirli bazarınız olsun, o demək. İzləyicilərimizin nəzərində olsun. Biz tərəfdən zəng gəlsə kampaniyadır. İndirim olacaq bu küçüklərə görə. Biri erkəkdir, biri də kişidir. Pazarınız olsun. Neçədir bu? 150 manat. Erkəkdir kişi. Nə qədər iddətə bu? 1 yaş 2 aylıq. 1 yaş 2 aylıq. Deyəsən tüşün dəyişir. İstəsən buna görə bir nömrə də deyə bilərsən. Dedəcək. 055 220
63-30 01 63-01 Beyli bazarın olsun. Bu erkekli dişidir. Erkek.